ATV Xəbərin iki əməkdaşı Rövşən Mahmudoğlu və Heydər Məmmədov koronavirus testini verdilər və nəticələr pozitiv çıxdı. Və təbii ki, qeyd etdiyimiz kimi əməkdaşlarımızla bağlı süjeti diqqətinizə çatdırdıq, amma hal-hazırda onların vəziyyəti necədir deyə Skype bağlantısı yaradırıq və birbaşa bağlantıda həmkarım Mahmud Rövşənoğlu olmalıdır. Mahmud, axşamın xeyir olsun. Axşamınız xeyirli olsun, salamlayıram sizi. Mahmud, necəsən, indi özünü necə hiss edirsən? İlk öncə onu bilək, hal-hazırda vəziyyətin necədir, müalicən necə gedir? Sağ olun, təşəkkür edirəm Lalə. Hazırda yaxşıyam, özümü çox yaxşı hiss edirəm, gümrah hiss edirəm. Baxmayaraq ki, bəziləri zəngkurlar soruşurlar, nəsə səsində yorğunluq var, nəsə deyəsən narahatsan. Düzdür, başa düşürəm, bu bir növ nigarançılıqdan irəli gəlir, amma həqiqətən yaxşıyam, səhhətim normaldır. Belə bir ağır xəstəlik kimi özümdə hiss eləmirəm. Yəni ağır simptomları deyim, nəfəs darlığı, yüksək hərarət, bu simptomlar şükür Allaha məndə yoxdur. Yəni o sovuşdurmuşam bu, belə deyək, o ağırlıqları. Ancaq indi yaxşıyam. Belə özümü normal qaydasında hiss eləyirəm. Mahmud, tək ki yaxşı olasan, amma necə oldu ki müraciət etdin? Hansı problemlə üzləşdin ki bu qərara gəldin? Belə deyək, gördüm ki, özümü biraz pis hiss eləyirəm, çox narahat idim və bir növ soyuqlamışdım. Düşündüm ki, bu soyuq dəymədi, keçib gedəcək. Hərarətim qalxdı, evdə müalicə olundum və hiss elədim ki, artıq belə deyək, dad bilməm də itib. Düşündüm ki, ola bilsin ki, hər hansı bir ciddi fəsadları ola bilər. Bunu önləmək üçün düşündüm ki, ən yaxşısı test verim ki, arxayın olum ki, məndə belə deyək, ciddi bir problem yoxdur. Elə hərarətim olmağı zəmin yaratdı ki, mən test verdim və yaxşı ki, test verdim. Bəli. Nəticə belə oldu ki, pozitiv çıxdı koronavirus testi və ilkin olaraq təbii ki. Və bunun nəticəsində karantinə aldılar. Hazırda gördüyünüz kimi karantin rejimindəyim. Burada müalicəm davam edir de belə deyək. Vaxtı-vaxtında hərarətimizi ölçürlər, təzyiqimizi ölçürlər. Həm də müəyyən belə deyək, müalicə prosedurları davam edir. Baxmayaraq ki, özümü yaxşı hiss eləyirəm və həkimlərə də bildirirəm ki, yaxşıyam, gündəlik soruşurlar, hansı belə deyək, narahatçılıqlar var və səhhətimlə bağlı müəyyən qeydləri aparırlar. Şükür Allaha yaxşıyam və belə deyək, bir həftə karantin müddətində qalmalıyam. Təxminən bir həftədən sonra artıq yenidən test götürüləcək. Və bundan sonra artıq nəticə pozitiv və ya negativ, indi ümid edirəm ki, negativ olacaq. Negativ olan təqdirdə artıq evə buraxılacağımı deyiblər və elə ilk gələn gündə mənə dedilər ki, görünürsən də belə deyək də vəziyyətin o qədər də ağır deyil, yəni yüngül yəqin ki, keçirmişsən, ona görə də ikinci testdən negativ çıxacağını ümid edirəm və karantin müddətindən sonra artıq hal-hazırda sən olduğun otaqda, palatada həkimlərimizi gördüm, fürsətdən istifadə edirəm. Bizim əməkdaşlarımız ümumiyyətlə bu müddətdə fədakarlıq nümayiş etdirən bütün həkimlərimizə elə ATV Xəbər adından, ATV ailəsi adından da təşəkkür edirik. Bir də bir məqamı bilmək istəyirəm. Özünün bir düşündüyün bir şübhə var mı? Harada yoluxa bilərsən? Çəkilişlərdə oluruq təbii ki, mütəmadi olaraq ictimai nəqliyyatdan istifadə edirik. Nə düşünürsən, Mahmud? Açığı harada yoluxacağımı dəqiq bilmirəm. Yəni bu məncə bu barədə düşünmək də ehtiyac yoxdur. Çünki günlər hər gün biz vəzifə borcumuzu yerinə yetirərək müxtəlif kateqoriyalı insanlarla müxtəlif məkanlarda müsahibələr aparırıq. Öz vəzifə borcumuzu yerinə yetiririk. Yəni insanları maarifləndirməkdir işimiz ki, insanlar maksimum dərəcədə qorunsunlar bu virusdan, bu virusun təhlükəli tərəflərindən yayınsınlar, belə deyək, karantin rejiminə əməl etsinlər və bu dövrdə bizim də bir çox müsahibələrimiz oldu. Hər halda mart ayının 24-dən bu vaxta dək karantin müddəti davam edir və mayın 20-31-nə kimi, bildiyiniz kimi karantin rejimi yumşaldılmasına baxmayaraq davam edəcək. Lakin bütün bu müddət ərzində biz jurnalistlər olaraq maarifləndirici bir yana həyata keçirdirik. Və təbii ki, mən də insanlar arasında olurdum. Həm vəzifəmlə bağlı, peşəmlə bağlı, eyni zamanda bir sadə bir vətəndaş olaraq ictimaiyyət arasında da olurdum. Yəni ictimai nəqliyyatdan istifadə edirdim. Ərzaq mağazaları, belə deyək də bu cür apteklər və s. cür məkanlarda hamı kimi mən də gedirdim. Baxmayaraq ki, maskadan mütəmadi olaraq çalışmışam istifadə edeyim və bir qayda olaraq bu bizim həyat belə deyək ki, prinsipimizə keçib artıq. Lakin belə aldı ki, mən koronavirus testim pozitiv çıxdı. Ümid edirəm ki, bu ilkin nəticə ikinci dəfə təkrar olmayacaq və karantin müddəti başa vurandan sonra mən də artıq sizin yanınıza qayıdacağam.
Mahmud, əslində bəli, hər kəs qorunma üsullarına əməl edir. Amma bir hissə var, hansı ki, bax, vurğuladın marifləndirici. Bəli, buradan marifləndirici bəzi sözlər, dövlətin təyin etdiyi qaydalar, tövsiyələr haqqında tez-tez məlumat veririk. Amma bəzi vətəndaşlarımızda hələ də qəribə bir inamsızlıq var. Amma görünən budur ki, koronavirus nə yaş həddi tanımır, nə sərhəd tanımır, nə kimliyi tanımır və dərhal bu xəstəliyə yoluxurlar. Mahmud, bax, həmin şəxslərə sözün nədir? Hansı tövsiyə, hansı məsləhət kimi də deyərdim? Buyur, təbii ki, artıq bu karantin şəraitində olduqdan sonra bütün bu tövsiyələri həm özü insan daha ciddi qəbul eləməyə başlayır, həm də insanlara daha, belə deyək də, əmin şəkildə mən deyə bilərəm ki, mütləq şəkildə Nazirlər Kabineti yanında operativ qərargahın bütün tapşırıq və tövsiyələrinə əməl olunmalıdır. Hansı ki, tələb ilk gündən qoyulub ki, maska taxılmalıdır, əlcəklərdən istifadə etmək zəruri hesab olunur. Bəzi hallarda eyni zamanda dezinfektantlar da mütəmadi olaraq dezinfeksiya edici məhlullardır. Bu vasitələrdən istifadə etmək, gigiyenik vasitələr, belə deyək də, gigiyenik normalara tam şəkildə əməl etmək və mən də hər kəsi çağırıram ki, bütün bu qaydalara, tələblərə əməl etsinlər. Karantin rejimi yumşaldılmasına baxmayaraq bu arxayınlaşmağa gətirib çıxarmamalıdır. Çünki biz görürük ki, siz efirin əvvəlində də qeyd etdiniz ki, yoluxma sayı stabil olaraq yüksək qalır. Odur ki, qorxmağa dəyər və maksimum dərəcədə bu karantin rejimi qaydalarına, hələ ki, mayın 31-nə qədər mən insanları əməl etməyə çağırıram və həm özümüzü qoruyaq, həm ətrafdakıları qoruyaq. Mən indi buradayım, birbaşa bağlantıda, yəni mən, belə deyək də, yerimə həyəcan keçirən insanlar var, yaxınlar var. Bugün ərzində də çox insan mənə zəng vurdu. Bilirəm ki, tək özümə görə yox, digərləri üçün də məsuliyyət daşıyıram. Çünki onlar da həyəcan keçirirlər. Və ona görə mən hər kəsi iki qat məsuliyyət hiss etməyə çağırıram. Və efir vasitəsilə də yəni, bizi izləsinlər, mütəmadi olaraq həmin bu qaydaları təkrar-təkrar biz insanlara çatdırırıq. Çox sağ ol, Mahmud. Çox təşəkkür edirik sənə və sənə digər həmkarımıza. Efir vaxtına görə Heydərlə birbaşa bağlantı yarada bilmirik, amma artıq həmkarlarım dedilər ki, efir otağından onunla da maraqlanıblar, onun da vəziyyəti yaxşıdır. Təşəkkür edirəm, tezliklə yenə deyirəm, şəfa diləyirəm və sizi işdə ATV-də, ATV Xəbər ailəsi olaraq gözləyirik. Çox sağ ol, təşəkkür edirəm.